Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində, Prospekt yolunun kənarında qaz tıxıbcalı bir binadayıq. 3 otağa düzəlmə bir mənzil təqdim edirik. Bina tam yaşayışlı bir binadır, gözəl bir yerdə yerləşir. Burada sanitar qovşaqdır. Gördüyünüz kimi sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir detski yataq otağı var. Burada belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışı da var. Belə bir balkon var. Burada böyle bir yatak otağı var. Burada ise böyle bir konak otağı var. Bu mənzilin qiyməti 105 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər, sağ olun.